abunə ol. Kürdəmir rayonunda avtomobil yanıb. Uxazın bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Yenikənd kəndində qeydə alınıb. Kənd sakini 1991-ci il təvəllüdlü Qubadov Abdullah Təvəkküloğlu ehtiyatsızlıq edərək Kia markalı maşını işlək vəziyyətdə yolun kənarında saxlayıb. Avtomobil səbəbi bilinmədən yanmağa başlayıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Kürdəmir Yanğından Mühafizə İdarəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülsə də, avtomobil tamamilə yanaraq yararsız vəziyyətə düşüb.